Salam dostlar, Süphan Qasımov kanalına hoş geldiniz. Bugün yenə Bravo Stars oynayıram. Dostlar, videomuza keçməmişdən əvvəl videomuza like atmağı və kanalımıza abunə deyilsiniz, abunə olmağı unutmayın. Fikriniz varsa videonun aşağısında yazın. Məni buradan çıxan Instagram səhifəmdən də takip eləməyi unutmayın. İndi isə keçək videoya. Bəli dostlar, oyundayam. Bugün Bravo Stars oynayıram. Dostlar, gördüyünüz kimi adımı dəyişmişəm. Yəni, əvvəllər adım Aziz Gamer 135 idisə, indi Sübhan Qasımovdur adım. Nəyə görə Qasımov, yəni axırında 2 dənə V var. Yəni çünki Sübhan Qasımov yazırdım, yəni böyük hərflərlə, kiçik hərflərlə, nə bilim, alınmırdı. Amma axırında da bir dənə V altıranda düzəldi, adım düzəldi. Yəni axırında da bir YT altırmaq istedim, amma alınmırdı. Yəni həm böyük hərflərlə, həm kiçik hərflərlə eləyirdim, yenə də alınmırdı. Neyse dostlar, kulübümüzə də gəlməyi unutmayın. Yəni baxın, Sübhan Qasımov. Yəni yazın və kulübümüzə gəlin. Kulübdə 4 nəfər var. Yəni 4 nəfərik, ikisi mən qarşıq 4 nəfərik. Siz də gəlin, sizlərlə də video çəkək. Yəni sizlərlə birlikdə kupalar kasaq, nə bilim, videolar çəkək. Kulübümüzə dəvətlisiniz. Bəli dostlar, bugün yəni 10.000 kupa olmağımıza az qalıbdır. 9.994 kupamız var. Yəni 6 dənə kupadan sonra 10.000 kupa oluruq. Bəli, bugün görev keçirik. Görevlərimizdən nə var? Deməli, görevlərimizdən baxaq görək nə var dənə. Deməli, 15 düşman yox et boy ilə oyna. Təbii ki, elmas kapacaya girirəm. Ondan sonra da 250 jeton verdi səhv eləmirəmsə. Yəni, baxaq. Bəli dostlar, girdim oyna. Dostlar, kulübümüzə gəlin ha, yəni kulübümüzdə gəlin, yəni sizlərlə birlikdə kupalar kasaq, nə bilim, bəlkə sizlərlə video çəkdik, onca da gəlin. İndidən 2 nəfəri aldım, bir dənə də mina atıram ora, 8 bit, yəni ultisini atıbdır, yəni ultisini atanda, yəni ultisi də bir sizdə nədir, onu atır, onun yanından da vuranda, yəni bir qat yox, 2 qat vurur, yəni ultisindən bərabər. Bəli, məni öldürdülər, yəni Edgar gəldi, məni öldürdü. Qabaqdadılar. Bundan sonra da savaş topuna girəcəm, bəli. Deməli, atıram ultimi, düşdülər mi görəsən, ha, düşdülər. Düşdülər və öldürdülər, tez olun, götürmək lazımdır, tez. Bizim dənə taktikamız vardı, alqaç. Alqaç, yəni bu mənim taktikamdır. Alsınız və qaçsınız. Bir saniyə belə, bir dəqiqə belə düşünmüşsünüz, alsınız və qaçsınız, aha. Mən də deyəsən qaçmağa hazırlaşırdım ki öldüm deyəsən. Nəysə. 8 bit onsuz da yavaşdır. Yavaş. Öl görək. 8 bit. Aha. Al qaç. Yəni gördünüz də. Al və qaç. Bu qədər. İndi arxadayım. Yəni gəlin görək indi. Mənim dostlarım olsa qabaqdadır. Kimsə də gəlsə mən öldürəcəm. Bu da. Bəli, bu qədər. Bu qədər bu maçı da qazandıq. Bəli dostlar, gördüyünüz kimi, yəni 3 nəfərdən sonra görevimiz tamamlanır. Və beləliklə dostlar, 10.000 kupa olduq, gördüyünüz kimi 10.000 kupa olduq, 10.002 kupamız oldu. Bəli dostlar, savaş topuna girirəm. Dediyim kimi, savaş topunu da oynayıram. Görək, uda biləcəkmi? Girdiyi oyunumuza. Aha, oyun başladı. Qabağımızdakı rəqiblər, yəni Leon var qabağımızdakı rəqiblərdən. Sonra Byron var, bir də Edgar var. Yəni səhv eləmirəmsə Edgar var idi. Nəysə görək. Edgar var imiş. Nəysə biz hücuma keçirik, amma ki hücumumuz uğursuz oldu. Yəni Primo qabaqdadır, nəyə gözləyir? Mən burada aha, top məndədir. Topu dizə otururam ora, mən də buradan gəlirəm. Buradan gəlirəm, öldürəcəydim ki, öldürəmədim. Bəli dostlar, şeyim qabağındadır, ultimi atıram buralara. Hə, kimsə gəlsə, odan minəyəm ki, şey. O tərəfdən gəlməyə çalışsa, bu tərəfdən gəlməyə çalışsa, yəni burada min olmadığına görə heç kim minəyə düşməz. Sol tərəfdən kimsə gəlməyə çalışsa. Byron oradan vurur, Edgar öldü. Mine attım. Qolda mayını atmışam. Aha. Qolu atdıq bir dənə.
Qol attıq. Mən də buradan vurmağa çalışıram, mane olmağa çalışıram. Yəni bir dənə qol yedik, yəni 1-1-dir. Amma hələ ki indidən kimin qazanacağını söyləmək yəni çətindir. Top aldım. Sən boşdasan sağ verdim. Nəsə o da qabağa vurdu. Mən getməyə çalışıram, amma ki Leonovdan dönsə yaxşı olmaz. A Leonovmuş top. Leona da vururam. Və son an, yəni uduzduq axır ki. Və uduzduq dostlar. Nəsə eyb yoxdur. Yəni 15 dənə bu oyundan adam öldürmək görevimizi mən biraz öncə keçmişdim. Bəli dostlar, deyirəm bir dəfə də boss savaşında oynayaq. Boss savaşı. Yəni boss savaşı ha vaxtdan da oynamıram. Bəli, girdik boss savaşına. Boss savaşı və bo. Yəni boss savaşı, yəni xatırlamıram, ən son hava oynamışdım, yəni. Yəni nə videoda oynamışam, nə eləcən oynamışam, yəni həqiqətən. Mən yenə vururam, mayınımı atmağa hazırlaşıram, minamı. Qoy bir dənə vurum. Aha. Atdım bura. Aha, minama düşdü gördüyünüz kimi. Bu da bunun köməkçiləri deyəsən, yəni. O da qıraqdan gəlirlər. Yəni zorluq dərəcəsi normaldır. Bəli dostlar, takım arkadaşım yox edildirir. Yəni bir dənə takım arkadaşım getdi. Yəni 15 saniyədən biz canlanırıq səkinəmcə. Yəni elə gördüm. Bir dənə minanı atıram bura. Bəli, düşdü minaya. Yəni zorluq dərəcəsi normaldır. Yəni hələ çılğın zorluq dərəcəsi də var. Yəni bildiyimə görə, yəni var idi, var. Yəni var səkinəmcə. Yəni çünki birində xatırlayıram, yəni var, var. Yəni uzman da var, çılğın da var zorluq dərəcəsi. Hələ 51% qalıbdır. Hələ 51%dir. Minamı atıram. Görək bu bossu da devirə biləcəkmi? Onun köməkçiləri gəldi qıraqdan, robotları. Yəni bunlar aha. Yəni 90 candan, aha, 90 candan qaçdım. Və 15 saniyədə ölmüş. 18-20 saniyə imiş canlanma sürəsi. Yəni bekləmə sürəsi də belə deyim. Bəli, canlandıq. Gəlmişkən elə birinci köməkçisini öldürdüm. Tez orada bir dənə mina atıram. Bir dənə takım arkadaşım getdi. Yəni bir dənə mən qalsam, yəni qaçmağa çalışacağam. Yəni dostlarım ən azından dirilənə kimi, yəni canlanan kimi. Boss oradadır. Aha, bir dənə dostum canlandı. Köməkçilər üzrə dəyişməyə başladı. Fikir verdinizmi? Fikir verirsiniz, köməkçilər dəyişməyə başlayır. Və bossun üzrə axırıdır. 12%-in qaldı. 10-12% qaldı. Öldürdüm. Bir dənə də mayın atıram. Bəli, ikisi də tutdu. Takım arkadaşın yox edildi yenə. Təbii ki. Amma cənnət devildilər. Bəli dostlar, qazandıq bu görevi də. Yəni mücadilə normal səviyyəsi tamamlandı. Yəni normal bu mücadilənin normal səviyyəsini tamamladıq. Yəni dostlar, boss savaşı mücadiləsini də tamamlamış olduq. Təbii ki, normal səviyyəsini. Yəni 9999 kupamız var. Yəni dostlar, mən onu videoda elə qoymazdım təbii ki də. Yəni videodan sonra oynayacaqdım böyük ehtimal, amma ki 10.000 kupanı yəni keçim, ondan sonra videonu bitirim. Yəni ona görə də tək hesablaşmaya girdim. Təbii ki, diqqətli oynamaq lazımdır. Yükləri tez-tez almalıyam. Tez-tez yükləri, aha 6-ya düşdük. 6 nəfərdən sonra yəni ən azından 5-ci yerə çıxaq, 2 dənə kupalaq. Yəni o vacib deyil. El Primo dalınızla gəldi, aha. Sür. Keçdik. Rahatıq. Son anda bunu da öldürdüm və beləliklə 10 dənə kupamızı da aldıq və birinci yeri olduq. Bəli dostlar, 10.000 kupa olduq və gördüyünüz kimi 63 akademiyaya qədər gəldik.
Bəli dostlar, videomuzun sonuna gəldik. Kanalımıza dəstək verməyi unutmayın. Bugün gördüyünüz kimi Brawl Stars oynadım və Brawl Stars'da 10.000 kupa oldum. Kanalımıza dəstək olmağı unutmayın. Brawl Stars oyuncusu kanalıma gələ bilərsiniz. Yəni videonun başında kanalımı göstərdim sizə. Fikriniz varsa videonun aşağısına yazın. Gələn oyun videosunda görüşərik. Sağ olun.